Son dəqiqə. TikTok sosial şəbəkəsində pul yığma kampaniyaları artıq ənənə halını alıb. Sosial vəziyyəti aşağı olan maddi imkansızlıqdan əziyyət çəkənlər başa düşüləndir ki, bəlkə də başa düşülməyən isə bəzi şəxslərin evi, normal işi, dolanışığı olduğu halda bunu pərdənin digər tərəfində saxlayıb, özlərini xalqa ac yalavac kimi sırayaraq insanların ciblərinə girmələridir. Belə ki, bir şəxs Kral Sayağı adlı səhifə açaraq sözün əsl mənasında insanların etibarından, inamından sui-istifadə edir. Halbuki bu şəxsin özünün evi normal yaşaması üçün hər cür şəraiti olduğu iddia edilir. O mütəmadi olaraq hansısa evin padvalında qarşısına soğan çörək, çay, qənd düzərək TikTok vasitəsilə canlı yayım açır. Bu canlı yayımda güya ki fəhlə işlədiyini, imkansız biri olduğunu deyərək xalqı izləyicilərinə aldadır. O insanların imanından, mərhəmətindən sui-istifadə edərək kart hesabına pul atmalarını tələb edir. Sizin xəbərin patrol az istinadən həmin məlum videoları göndərən vətəndaşlar, xalqın cibinə girən izləyiciləri aldadan bu və ya bunun kimi şəxslər barəsində qanuna müvafiq tədbir görülməsini xahiş edirlər.